Kırımda istehkamlar qurulur, səngərlər qazılır. Bu barədə Kırımın Rusiya tərəfindən təyin edilən rəhbəri Sergey Aksyonov məlumat verib. İstehkamların qurulmasına tikinti şirkətinin işçiləri cəlb edilib. Aksyonov bildirib ki, məqsəd yarımada əhalisinin təhlükəsizliyini qorumaqdır. O, eyni zamanda əhalinin Xersonda görülən tədbirlər hesabına qorunmalı olduğunu deyib. Qeyd edək ki, Xerson vilayətinin böyük hissəsi Ukrayna ordusu tərəfindən azad edilib. Görünür bu səbəbdən Rusiya tərəfi qorxu içində Kırımın müdafiəsinə hazırlaşır.